İran parlamenti Birləşmiş Ştatlar və İsrailin təcavüzündən sonra nüvə silahlarının yayılmaması müqaviləsindən çıxmağı ciddi şəkildə nəzərdən keçirir. Bu barədə açıqlama verən İran parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komitəsinin üzvü Ələddin Borucerdi deyib ki, mövcud şərait nəzərə alınmaqla İranın nüvə silahlarının yayılmaması müqaviləsinə üzvlüyü artıq məntiqli deyil. Biz atom bombası yaratmağa can atmırıq. Lakin eyni zamanda həm qaydalara riayət edib, həm də bombardmana məruz qalmaq mümkün deyil. Nəticədə nüvə silahlarının yayılmaması müqaviləsindən çıxmağın vaxtı gəlib, deyə komitə üzvü fikirlərini tamamlayıb. Analitiklərin fikrincə, bu ehtimal regionda yeni geosiyasi mərhələnin başlanğıcı sayıla bilər. Çünki rəsmi Tehranın daxilində artıq bu məsələ yalnız müzakirə deyil, həm də siyasi konsensus səviyyəsinə yaxınlaşan mövqe kimi təqdim olunur. Digər tərəfdən artan gərginlik İranı təhlükəsizlik doktrinasını yenidən formalaşdırmağa vadar edir ki, məhz bu kontekstdə parlament üzvlərinin sərt bəyanatları təsadüfi deyil. Lakin hazırki mərhələdə İran tərəfinin sözügedən müqavilədən çıxmaq istəməsi barədə verdiyi siqnallar daha çox təzyiq aləti kimi qiymətləndirilə bilər. Bu addım ona görə kritik sayılır ki, İran artıq beynəlxalq nəzarət mexanizmlərindən kənarda daha sərbəst hərəkət imkanı qazana bilər. Çünki bu sənədə görə ölkənin nüvə proqramı müəyyən məhdudiyyətlər və yoxlamalar altında idi. Lakin ondan çıxmaq bu çərçivəni aradan qaldırır. Bu addım dünyada və yaxın şərqdə nüvə silahlanması riskini kəskin artıra bilər. Bundan yanaşı, İsrailin təhlükəsizlik strategiyasında daha aqressiv formaya keçməsi və preventiv zərbə ehtimalının yüksəlməsi də mümkündür. Yəni, İranın bu addımı təkcə hüquqi status dəyişikliyi deyil, həm də regionda uzun müddətli qeyri-sabitlik yarada biləcək strateji siqnaldır. Tehranın nüvə silahlarının yayılmaması müqaviləsindən çıxmaq mesajı həm daxili auditoriyaya güc nümayişi, həm də xarici aktyorlara xəbərdarlıq xarakterində daşıyır. Texniki olaraq bu addım İranın nüvə proqramı üzərində beynəlxalq nəzarəti zəiflədə və şübhələri daha da artıra bilər. Lakin bu, avtomatik olaraq nüvə silahının yaradılması demək deyil. Əksinə, daha çox strateji qeyri-müəyyənlik yaradır. Digər tərəfdən, belə qərar daha ağır sanksiyalar və mümkün hərbi eskalasiya riskini də ehtiva edir. Məhz buna görə bəzi analitiklər bunu riskli blef kimi qiymətləndirirlər. Yəni, Tehran maksimum təzyiq yaratmağa çalışır ki, müəyyən güzəştlər əldə edə bilsin. Çünki bu qərarın verilməsi ölkəni daha dərin iqtisadi və siyasi təcridə sala bilər. Bu yanaşmanın əsas səbəbi odur ki, belə bəyanatlar qarşı tərəf üçün qeyri-müəyyənlik yaradır və mümkün riskləri artırır. Çünki İranın həqiqətən nüvə silahlarının yayılmaması müqaviləsindən çıxıb-çıxmayacağı sualı böyük gücləri daha sürətli qərar verməyə məcbur edə bilər. Bu addım diplomatik danışıqlarda təzyiq aləti rolunu da oynayır və güzəştlər əldə etmək üçün istifadə olunur. Eyni zamanda Tehran bu mesajla göstərmək istəyir ki, mövcud qaydalar onun təhlükəsizliyini təmin etmirsə, alternativləri açıqdır. Bu isə qarşı tərəfdə həm eskalasiya qorxusu, həm də kompromis axtarışını sürətləndirir. Bütün amilləri nəzərə aldıqda İranın nüvə ritorikasının arxasında yalnız emosional reaksiya deyil, hesablanmış strateji davranışın dayandığı aydın görünür. Çünki rəsmi Tehran bir tərəfdən riskləri artıraraq təzyiq yaradır, digər yandan isə geri çəkilmək üçün diplomatik manevr imkanını açıq saxlayır. Qeyd edək ki, İran nüvə silahlarının yayılmaması müqaviləsini 1968-ci ildə imzalayıb. 1970-ci ildə ölkə parlamentində ratifikasiya edilən bu sənədə görə İran nüvə silahı əldə etməmək və nüvə fəaliyyətlərini beynəlxalq nəzarət altında saxlamaq öhdəliyini götürüb.